Bu qadın Şam tərəfində, Mədinədən 6-7 günlük yol məsafəsində olan Vadil Qura adlı yerdə yaşardı. Onun qəbiləsi Bəni Fəzra, yəni Fəzari oğulları adlandırılırdı. Deyilənlərə görə, bu ailədə təxminən 30-40 silahlı kişi olub, onlardan 13-ü qadının öz oğulları, qalanları isə nəvələr olub. Bu çox yaşlı qadın bölgədə hörmətli bir şəxs idi. İki ailə və ya tayfa mübahisə etdiyi də bu qadın gedib yaylığını onların arasına atar, beləliklə tərəfləri barışdırardı. Həzrət Məhəmməd Ramazan ayında bu qadına və ailəsinə qarşı silahlı adamlar göndərir və bu ayda qadın və ailəsi qətlə yetirilir. Bu qətli törədən tarixçilərin demək olar ki, hamısı bunun Ramazan ayında baş verdiyini bildiriblər. Bu təkcə bu ailənin edamı deyil, Həzrəti Məhəmmədin əmri ilə Ramazan ayında bir çox edamlar həyata keçirilib. Ramazan ayı deyilən ay rəhmət ayıydı. Burada praktika ilə nəzəriyyə bir-biri ilə uzlaşmır. Bu yaşlı qadın və ailəsinin niyə öldürülməsi ilə bağlı 3 fərqli rəvayət var. Lakin onun öldürülməsi ilə bağlı heç bir mübahisə yoxdur. Və bu ailəni niyə Həzrəti Məhəmmədin göstərişi ilə necə öldürüldüyünü ətraflı yaxın zamanda danışacağım.